parça soracağım. Dedim ben 90 gün olacak. Kırtlarım ona 11 içer yüzyıldan var edip. Ekmeğine 90 gün almıştım. Dedim niye dedim ben kalemlere de parça takmayacağım. Birinci parça olacak şişman olur. Sonra şey Allah Allah. Sonra ağacın bıçak çiçeği olsan 3 günden olur. Hadi koşu gelmişsin. Yaptır şunu alalım göndermişsin. Ben maksada uygun alındı da. Daha başım geçtim parça. O zaman bu için meyil çatmalamaz da. Talep edilen şu akası baktım şu arada. Yani evdekiler. Siz kaçtı olmuşsun? Ben çıkmama 9 gün olmuştu. Kalemlerim. Bakının Sabunçu rayonunda dostunu qətlə yetirməkdə ittiham olunan Rəhim Əsədovun cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Novruz Kərimovun sədrliyi ilə mətbuata və ictimaiyyətə açıq keçirilən prosesdə prokuror ittiham aktını elan edib. İttihama görə ötən il iyunun 14-də paytaxtın Sabunçu rayonunun Balaxanı qəsəbəsi ərazisində 2006-cı il təvəllüdlü Rəşid İmanovun öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırma zamanı 2006-cı il təvəllüdlü Rəhim Əsədovun rayonun Balaxanı qəsəbəsi ərazisində aralarında yaranmış mübahisə zamanı bıçaqla xəsarət yetirərək Rəşid İmanovu qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Məlum olub ki, onlar sosial şəbəkələrdə tanış olublar. Rəşid onunla cinsi əlaqədə olmaq istəyib, amma Rəhim istəməyib. Bu zaman onların arasında mübahisə yaranıb. Rəşid qeyri-rət söyüşü edib, bundan əsəbləşən Rəhim onu bıçaqlayaraq öldürüb. İttiham haqqında göstərilib ki, Rəhim Əsədov mərhumun əmlakını ələ keçirməyi qərarlaşdırıb. Təqsirləndirilən şəxs Rəşid İmanovu pul vəsaitini və İponi markalı mobil telefonunu ələ keçirmək üçün onun üzərinə hücum edib, eyni zamanda xüsusi amansızlıqla qəsdən öldürmək qərarına gəlib. O, zərərçəkmişin öncə boğaz nahiyəsindən tutaraq üzü döşəməyə yıxıb və mətbəxtdən götürdüyü ət baltası ilə boynunun ön və sağ ətrafından 2 dəfə vuraraq qətlə yetirib. Məhkəmədə ittihama münasibət bildirən təqsirləndirilən şəxs ittiham üzrə özünü təqsirli bilib. O ifadəsində istintaq zamanı verdiyi ifadəsini təsdiqləyib. Ondan borca pul istədim. O isə əvvəlcə sekslə məşğul olmağı təklif etdi. Mən işim olduğunu, gedəcəyimi bildirdim. Aramızda mübahisə yarandı. Məni döydü. Mən də onu bıçaqla vurdum, deyə o ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, Rəşidlə hadisədən bir neçə ay əvvəl Instagram sosial şəbəkəsində tanış olublar. Ondan borca pul istədim. Mənə qarşılığında əvvəlcə heç nə təklif etmədi. Mən də pulu almaq üçün onların evinə getdim. Mənimlə söyüşlə danışdı. Dedi ki, sənin qeyrətin belə-belə olsun. Mən də əsəbləşdim, deyə o ifadəsində göstərib. Bu zaman mərhumun anası və digər ailə üzvləri səs-küy salıblar. Ana, Allah sənin cəzanı versin, Rəhim. Gör necə rahat danışır, deyə bildirib. Hakim onlara xəbərdarlıq edib. Burada səs-küy salmaq lazım deyil. Bura yas yeri deyil, məhkəmədir. Məhkəməni pozmağa cəzası var. Burada cərimə həbsdə nəzərdə tutulur. İlk olaraq biz xəbərdarlıq edirik, deyə hakim Novruz Kərimov qeyd edib. Daha sonra ifadəsini davam etdirən təqsirləndirilən şəxs bildirib ki, sosial şəbəkədə profil şəklinə baxanda Rəşidin cinsi azlıq nümayəndəsi olduğunu başa düşüb. Şəkillərinə baxdım. Normal şəkil yox idi. Oğlanlarla lüt fotoları, yazışmaları var idi. Mən də cinsi azlıq olduğunu etiraf etdi. Amma bizim aramızda cinsi münasibət olmayıb. Mənə əxlaqsız hərəkətlər etməyinə təklif edib. Amma mən ondan borca pul istədim. Bildirildi ki, cinsi əlaqədə olaq, sonra pul verim. Mən əsəbləşdim. Ona 2 bıçaq zərbəsi vurdum. Onun çantasında olan 3 manat pulu, bir də telefonunu götürdüm. Evi tərk etdim. Sonra telefonu əməliyyatçılara verdim, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Daha sonra dövlət ittihamçısının vəsadəti əsasında təqsirləndirilən şəxsin ibtidai istintaqa verdiyi ifadəsi elan edilib. O həmin ifadəsində Rəşidlə qeyri-təbii yolla cinsi əlaqədə olduğunu deyib. Bildirib ki, Rəşidin
Ağa profili ilə yazışıb və sonra tanış olublar. Tanış olduqdan sonra Rəşidin cinsi azlıq olduğunu bildim. Biz telefonda tanış olduq. Onun iş yerinə də görüşdük. Görüşən zaman onun cinsi azlıq olduğuna tam əmin oldum. Daha sonra məni evinə dəvət etdi. Mən də getdim. Orada borca pul istədim. O isə cinsi əlaqədə olmağı təklif etdi. Dedi ki, cinsi əlaqədə olaq pul verəcəm. Onun təklifi ilə razılaşdım. Biz cinsi əlaqədə olduq, sonra mənə 50 manat verdi. Növbəti dəfə ondan 100 manat borca pul istəmək fikrim yarandı. Buna görə evinə getdim, ondan 100 manat istədim. Məni içəri saldı, ayıb yerimə əl attı. Dedi, soyunmuşam, gəl cinsi əlaqədə olaq. Mən isə həmin vaxt tərəsdiyimi onunla cinsi əlaqədə olmaq istəmədiyimi dedim. Bu vaxt məni döydü. Var yox söyüşü söydüyü üçün əsəbləşdim. Onu bıçaqla vurdum deyə təqsirləndirilən şəxs ibtidai istintak zamanı verdiyi ifadəsində göstərib. Suallara cavab verən təqsirləndirilən şəxs ibtidai istintak zamanı verdiyi ifadəsinin qeyri-təbii yolla cinsi əlaqədə olmaq barədə deyilən hissələri təsdiqləməyib. Bildirib ki, o Rəşidlə heç vaxt qeyri-təbii yolla cinsi əlaqədə olmayıb. Daha sonra zərər çəkmiş Rəşid İmanovun hüquqi varisi qismində atası Rüstəm İmanov ifadə verib. O təqsirləndirilən şəxsdən şikayətçi olmadığını deyib. Bildirib ki, ailə üzvləri ağır vəziyyətdədir. Onun özü də cavan oğlandır. Buna görə də onun həbs edilməsini istəmirəm. Mən özüm də həbsdə olmuşam. Oranın vəziyyəti barədə məlumatım var. İstəmirəm ki, bu da orada qalsın. Bu hadisə mənim cəzamın bitməsinə 9 gün qalmış baş verib, deyə hüquqi varis ifadəsində göstərib. Hüquqi varis qeyd edib ki, həbsdən çıxandan 2 gün sonra onun bir qohumu ona 100 manat pul verib. Dedi, türmədən təzə çıxmışsan. Ümumi 2200 manat pul veriblər bizə. Mən onu bağışlayıram. Cavan uşaqdır, deyə mərhumun atası qeyd edib. Növbəti proses dekabrın 4-də davam edəcək. Rəhim Əsədova qarşı Cinayət Məcəlləsinin 120.2.4 xüsusi amansızlıqla və ya ümumi təhlükəli üsulla qəsdən adam öldürmə, 120.2.11 quldurluq, hədə-qorxu yolu ilə tələb etmə, terrorçuluq və banditizmlə əlaqədar adam öldürmə və 181.3.3 küllü miqdarda əmlak əldə etmək və zərər çəkmiş şəxsin sağlamlığına ağır zərər vurmaqla quldurluq törətmək maddələri ilə ittiham irəli sürülüb. Qeyd edək ki, Rəhim Əsədovun ittiham olunduğu maddələr üzrə əməli məhkəmədə sübuta yetirilərsə, onu 14 ildən 20 ilədək və yaxud da ömürlük azadlıqdan məhrum etmə cəzası gözləyir.